Bakıda adam öldürməkdə təqsirləndirilən 18 yaşlı Mir İsmail Hüseynov barəsində olan hökmdən dövlət ittihamçısı apellyasiya protesti verib. Prokurorun protesti Bakı apellyasiya məhkəməsinə daxil olub. Şikayəti hakim Abdin Abdinbəyevin sədrliyi ilə baxılacaq. Məhkəmənin ilkin baxış iclası sentyabrın 28-də təyin edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mir İsmail Hüseynov 5 il müddətində azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan prokuror apellyasiya protesti verib. Prokuror Mir İsmail Hüseynovun cəzasının 10 ilə qədər artırılmasını tələb edir. Eyni tələblə zərər çəkmiş tərəf də apellyasiya şikayəti verib. İttihama görə qətl hadisəsi 2016-cı ilin dekabrın 14-də Nəsim rayon Memaraca metro stansiyasının qarşısında baş verib. Yemişliyə gedən Mir İsmail Hüseynov bacısının telefonunda 21 yaşlı Ələkbər Muxtarovla yazışdığını görüb. O, Facebookda başqa profil açaraq bacısı ilə danışan şəxsə yazmağa başlayıb. Ələkbər Muxtarov ona saxta profildən yazıldığını hiss edib və həmin şəxsi bloka atıb. Bundan sonra Mir İsmail Hüseynov bacısının telefon nömrəsindən birbaşa Ələkbəri yığıb və onunla görüşmək istədiyini deyib. Əskərlikdən yeni gələn Ələkbər görüşə gəlməyə razılaşıb, görüş zamanı mübahisə düşüb və Mir İsmail Ələkbəri bıçaqlayaraq öldürüb. Mir İsmail Hüseynovun valideynləri boşanıb. O atası ilə, bacısı isə İmişli rayonunda anası ilə yaşayırmış. Məlum olub ki, qətli törədən Mir İsmail Hüseynov Bakı Biznes Kooperasiya Kollecinin birinci kurs tələbəsi olub. Mir İsmail Hüseynov ilkin ifadəsində cinayəti qısqancılıq zəminində törətdiyini etiraf edib. Bildirib ki, öldürdüyü şəxsin sosial şəbəkədə 13 yaşlı bacısı ilə danışıb, görüşə dəvət etdiyi üçün cinayəti əl atıb.